İkinci Dünya Müharibəsi zamanı Belarusun Xatın kəndində bütün kənd sakinləri diri-diri yandırılaraq öldürülür. Almanların törətdiyi bu faciənin əsl icraçısı isə müharibə veteranı olan Sovet vətəndaşı Qriqori Vasyura idi. Bəs necə oldu ki, Sovet hərbçisi faşist cəllada çevrildi? 40 il sonra ortaya çıxan cinayətkar. 1943-cü il martın 22-sində Belarusun Xatın kəndində partizanların pusqusu nəticəsində 3 Alman polis və Berlin Olimpiyadasının çempionu Hans Völke öldürülür. Partizanlara kənd əhalisinin yaxından kömək etdiyini düşünən Alman cəza dəstələri kəndi mühasirəyə alırlar və kənd sakinlərini kolxoz idarəsinə yığaraq diri-diri yandırırlar. 149 kənd sakini uşaq və yaşlılarla birlikdə yandırılaraq öldürüldü. Öldürülənlərin 75 nəfəri az yaşlı idi. Kənd tamamilə məhv edilir. Faşistləri qəzəbləndirən əsas amil isə öldürülənlərdən biri olan Hans Völkenin Hitlerin şəxsi tanışı olması idi. Təəssüf doğuran daha bir məqam o idi ki, bu insanlıq cinayətində Almanların xidmətinə keçmiş Sovet zabitləri əsas rol oynadılar. Amma bu fakt uzun müddət gizlədilib. Belarusun Xatın kəndinin yerlə yeksan edilməsi, dinc əhalinin yandırılması əməliyyatında Qriqori Vasyura əsas simalardan biri idi. O, 1915-ci ildə Ukraynada Çigirin kəndində anadan olub. 1936-cı ildə Kiyev hərbi rabitə məktəbini bitirib. Müharibə başlayanda 67-ci Atıcı Diviziyanın rabitə bölməsinə rəhbərlik edirdi. Həmin diviziya Baltikyanı cəhbədə dislokasiya olunmuşdu. Müharibənin 18-ci günündə Vasyura könüllü olaraq Almanlara əsir düşür və həmin andan Almanlarla əməkdaşlıq etməyə razı olduğunu bildirir. Vasyura bir neçə ay Berlindəki əsir düşərgəsində saxlanılır. Onu əməkdaşlığa razılıq verənlər üçün nəzərdə tutulan təbliğat məktəbinə göndərirlər. Oradakı bütün kursları keçəndən sonra Almaniyada yaşamaq, işləmək hüququ qazanır. Ondan sonra Vasyura yenidən hərbi rütbə daşımaq qərarına gəlir və SS yardımçı xidmət dəstəsinə zabit kimi işə düzəlir. Onun xidmət etdiyi dəstə qəddarlığı ilə seçilirdi. Vasyura həmin dəstənin Belarus qrupunun qərargah rəisi vəzifəsinə yüksəlir. Son dərəcə amansız Alman zabitinə çevrilən Vasyura, işğal olunmuş Sovet kəndlərində dinc əhaliyə divan tutur. Kənd cəmaatını şəxsən özü güllələyirdi. Baş verən ən amansız hadisələrdən biri olan və bütün kənd əhalisinin yandırılaraq öldürüldüyü Xatın faciəsinin də əsas icraçısı Vasyura idi. Müharibənin son aylarında onun xidmət etdiyi hərbi hissə Sovet qoşunları tərəfindən darmadağın ediləndə Vasyura həbs olunur. O, Sovet xüsusi xidmət orqanlarına izahat verəndə SS-dəki xidmətini, Almanlarla əməkdaşlıq etdiyini gizlədir. Bir neçə ay davam edən istintaqdan sonra Vasyura hərbi hissəni öz başına tərk etməkdə və müharibə dövründə hərbçi kimi qeydiyyatdan yayınmaqda ittiham edilir. İttihamda Almanlarla əməkdaşlıq və Sovet kəndlərində törətdiyi cinayətlər barədə bir kəlmə də qeyd olunmamışdı. Vasyura 25 il azadlıqdan məhrum edilir. 1955-ci ildə amnistiya ilə azadlığa buraxılır. Azadlığa buraxıldıqdan sonra Kiyevdə məskunlaşan Vasyura özünü Almanlara qarşı döyüşən qəhrəman müharibə iştirakçısı kimi qələmə verir. Hamıya qəhrəmanlıqları ilə bağlı uydurma hekayələr danışır. Bir müddət sonra Qriqori Vasyura Kommunist Partiyasının üzvü olur. Hətta özünə iş də tapır. Savxoz direktorunun müavini olur. Zamanla öz danışdıqlarına özü də inanan bu cəlladın istəkləri artmağa başlayır. 1985-ci ildə qələbənin 40 illik yubileyi ərəfəsində o, Mərkəzi Komitəyə bir neçə dəfə şikayət məktubu imzalayır. Ən yüksək dövlət təltifi istədiyini, buna layiq olduğunu bildirir.
Ardıcıl məktublardan sonra müharibə veteranı haqqında kiçik araşdırma başlanılır. Araşdırma getdikcə böyüyür və bu işlə Dövlət Təhlükəsizlik Komitəsi məşğul olmağa başlayır. Zamanla onun Sovet kəndlərində törətdiyi cinayətlərin şahidləri ortaya çıxır. Alman arxivlərində onun SS-dəki xidmətləri haqqında məlumatlar aşkar olunur. Ən amansız cinayəti olan Xatın faciəsinin şahidlərinin ifadələri ilə bu araşdırma sona çatır. 2 illik araşdırmadan sonra Vasyura gözlədiyi mükafata deyil, ən ağır cəzaya məhkum edilir. Belarus hərbi dairəsinin tribunalında Vasyuranın bütün cinayətləri sənədlər və şahid ifadələri ilə təsdiq olunur. Vasyura 360 Belarus sakininin qətlində günahkar bilinir. 72 yaşlı müharibə veteranı ən ağır cəzaya, güllələnməyə məhkum edilir. 2 oktyabr 1987-ci ildə edam hökmü icra edilir. Tarixin qaranlıq səhifələrində gizlənən belə maraqlı, sarsıdıcı və az bilinən faktları öyrənmək istəyirsinizsə, kanalımıza abunə olun. Burada sizi keçmişin sirləri, unudulmuş hadisələr, gizli qalmış həqiqətlər və düşündürücü tarixi araşdırmalar gözləyir. Yeni videoları qaçırmamaq, ən maraqlı mövzulardan ilk xəbərdar olmaq üçün kanala abunə olun və bildirişləri açın. Dəstəyiniz kanalın inkişafı üçün çox önəmlidir.